Salam, hər vaxtınız xeyir, gözəl Azərbaycan. Mən Maksud Mahmudov. Həmişəki kimi bu günləri bəzi mənalara toxunmaq istəyirəm. Bu günləri doğrudan da səhəri biraz hamımız, bütün Azərbaycan, qanında Azərbaycan qanı axan hər bir Azərbaycanlı bu günləri erməni uğraşları, Bərdəni rəkətləmək nəticəsində 21-dən çox səhv eləmirəmsə dünyasını dəyişən Allah qəni qəni onlara rəhmət eləsin. Torpaqlarımızla doğrusu, onlar da bizim şəhidlərimizdir və 70-dən çox yaralıların bunu televiziya vasitəsində görəndə doğrudan da dediğim kimi qanında Azərbaycan qanı axan hər bir Azərbaycanlı o inanmazdım ki onun gözündə yaş əmələ gəlməsin. Erməni obraşda Gəncələni, Milli Nasiyyəni Gəncəni bombaladınız iki dəfə, Tərtəri iki gündən bir Tərtəri darmadağın edirsiniz. Qurban olum Tərtərdə bütün sərhəd zonasında yaşayan mərd oğlanlara ki, analara, bazılara, yaşlılara, uşaqlara ki, bu boyda qürtbə qeyrət ermənilər bombalayırlar, onlar öz məmləkətini qoyub çıxmırlar. İndi görürük ki, Azərbaycan milləti, Azərbaycan xalqı qurban olaram sizə. İndi görürük ki, Azərbaycan yatmış şiirdir, ayağa durmasın, ayağa dursa onun qabağında duran olmayacaq. Bunu tarix göstərir. İnşallah Azərbaycanımız, erməni, cındı, bir şey ki, kişinin ki, qadının ki, farməsi yanla başlayar, yan. Siz nə söz, uşa bilinir, yanla qulağınıza sırqəliyir. Biz uşa Qarabağ istəmirik. Qarabağı aşağı almışıq. Biz bütün Yerevan xalqını Ermənistan alacaq. Onu da biləcəyiz ki, bu yatmış xalq nəyə qadirdir. Bir daha deyirəm, siz ki, bu bir nəsiyyənin bombaladısa sizin hər bir dünyası dəyişən o 3 yaşında ən balacası səfirəmin ya yaşadırsa körpəyə görə onlarla erməni dırasını leşik Azərbaycan torpağında qalacaq. Bunu görərsiniz. Bizim ordumuz ona qadirdir. Mən bu günləri bir şeyə toxunmaq istəyirəm. Doğrudan da çox sevindiricidir ki, Türkiyə şov biznesinin kraliçası Əjda Pekan $400,000 Azərbaycan hərbisinə yardım eləyəndə İbrahim Tatlısəz, səhvlənirəmsə 100,000 bir çox Türkiyə sənətçiləri, mən faktlarla danışıram, Azərbaycan ordusuna yardım eləyəndə bu doğrudan da sevindirici haldır. Tayyip Erdoğan prezidentimizə Azərbaycan xalqına dəstəkdir və Türkiyənin əsl şov biznesi odur. Kraliçaları, kralları Azərbaycan ordusuna bu boyda summalar köməkdir dollarla 400,000, 100,000, 70,000 yoxsa bizimkilər kimi Nadir Qafarzadan maşında 1000 manat elə göstərmişdin ki elə bir 100,000 pul göstərirsən deyirə kişisən göstərmək lazımdır öyə bu günləri Bərdədə Gəncədə, sərhəd zonasında mil nəsiyyələri kömək eləmək lazımdır. Bu günləri dövlətimizin büdcəsində pulu da var, hər şey də var. Amma iş onda dökülür, erməni uğraşları, nitok erməni, açıqda bu ruslar, bu xristiyan uğraşlar, xristiyanlar qəsdən istəyirlər ki, Azərbaycanın başını qaçsınlar, Qarabağ söhbəti biraz diyansın. Bugünkü gün bizim ordumuz necə irəli gedir diyanmadan, onun qabağını heç kim saxlaya bilməz. Bu günləri, bəli, bizlərə texnikalarda xarab olan var, yaralarımız var, pulu ora çatdırırlar. Bu günləri İlham Əliyev sırf tək fikrini yönəldib müharibə, Qarabağ müharibəsində. Yaxşı, adda şəqayı, harada gizləmişsən, hə? Düdük, çıx qabağa, ibrət götür Türkiyədə, Türkiyə şovisinin izlət, ibrət götür. Haradasan sən? Vasif Məhərrəmli, anon yaşında arvatlara Tbilisi prospektdə, bəli, Tbilisi prospektdə görüşüb ev alırsan hədiyə. Bugünkü gün Bərdədə, Gəncədə, Tərtərdə dünyasını dəyişən Min Nasrinyanın övladların anaları bizim analarımız döyür. Gedib onu aldı, almarsan, eşqə ilan edirsən anon yaşında Tbilisi'də mevlin üstündəki bir qadına onu alarsan. Hansınızla danışın, hə? Cavanşir Məmmədov. Başıma bir 5,000-6,000 keçər ötü çəkdirim sən də, maşınlarını göstərirsən. Gedin kömək eləyin də, bu dövlətimizi yalandan hər öz 1000 manatla 2 sunka kola mola alıb, gedib yalandan bir kördüyü bir kökətdən eləmək lazımdır öyle. 10 minlərlə, 50 minlərlə eləməlisiniz, niyə eləmirsiniz? Niyə? Röyadır, aygündür, nur.
mən nə bilim, Mətanət Əsədovadır, Soska var, haradasınız? Niyə eləmirsiniz? Əl dəyişmədən əlin sayını bilmirsiniz, varına görə, puluna görə. Niyə haradasınız siz? Mətanət Əsədova, döşlərimi bir dəqiqədən bir belə çıxırsan, qabağa atsın sana, haradasın? Kömək eləmək, eləməlisən, borcundur. Niyə eləmirsən? Talib tali. Çıxıb televiziyada deyirsən ki, 1 milyon, 2 milyon abunəm var, maşın şovdadır, maşını dadır. Mən şəxsən səndən eşitdim sən. Demirsən ki, lazım olsa bu utduğum maşını şəhid ailəsinə verərəm. Lazım hələm yoldadır, gəlir. Lazımı gözləmə, lazımdır. O maşını sağır, apar bugünkü günləri həmin yaralanan, həmin ölən şəhid ailələrinə verikinə. Kömək olacaq bu Azərbaycana. Biz nə qədər bir olsaq belə yumruq kimi ya, ordumuzun yanında. Biz nə qədər bir olsaq hamıya qalib gəlisək. Səhv danışıram. Bu Mir Yusif deyil, Mir Soskadır, nədir? Biri çıxıq xalq artistlar, indi klonluq eləyib almışsan. Toya 10-15 gündən artıq gedmirsən. Gəl ortaya da, niyə gəlmirsən? Hə? Niyə gəlmirsən də? Manavaraya, iki oğluyu gizlətdir. Qarabağa gedin, mən istəmərəm, heç kimin balası döyüşdə şahid olmasın. Bir dedikə bir maşınları paparoza da bağışla, paparoza. Maşınlarımı göstərməyi sat, hamısı ver bugün, yenə bir daha deyəm, səhər zonasında Mir dinastiyinə yaralananlara, şəhid olanların ailələrinə verməlisiniz. Borcumuzdur. Mən bu tək şov biznesdən danışıram, ha şov biznesdən. Asan olaraq etap-etap danışacaq. Zərgərlər, mənlərin biznesmenlər, mənlərin səxafşiklər. Nə oldu? Düz danışmır da Maqsud Mahmudov. Maqsud Mahmudov hamısını səhv danışır. Afaq Aslan, danışanda çıxırsan, gah götürü göstərir, üzr istəyirəm, bütün izləyirsən, gah götürü göstərirsən, gah mən modeləm, ha, nə modeləm, ha? Biri var, soramadı nə diyor? Biznesliydi. Ay Allah, Bugatti-də sevgilisi İlham Çikrəhəmov maşın alıb qoyub. Ay Allah, adı nədə onun biznesliydi, yadından çıxdı. Ruhi. Aa, maşının 2 milyon qiyməti var, Ruhi. Sat onu verginən də bu günləri, niyə vermirsən? Harada qaçıb gizlənmişsiniz? Harada qaçıb gizlənmişsiniz? Və əsas bir şeyə toxunacağım mən. Biz bilirik ki, bütün bu nazirlər, bütün bu məmurlar, o uğraşlar şərəfsizlər birini ikisini çıxmadan babalarını gizlətdilər. Qoymadılar bu Qarabağ döyüşündə. Eyv yox, hamısı vaxt vədi yerini çatacaq. Yaxşı, bu xalqın içində olan partiya rəhbərlərinin liderləri sizin balaları haradadır. Bunlar uğraşdılar, bunlar qorxaqlar, bunlar Qarabağa layiq döyürlər. Yaxşı, bu partiya liderləri indi də siz blokadadasınız, indi də hakimiyyət qoymur. Siz qabaqda olun ki, bu nazirlər, bu məmurların, bu bir qeyrətlərin qeyrəti olsun ki, alın bunun balası getdi, getdi vuruşdu, sağ salam qoy, mən də balamı göndərim. Yaxşı, siz nə edəyiz? Yenə Maqsud Mahmudov səhv danışır, yenə söylüyor Maqsud Mahmudovu, Zeynəb Xanlarova. Sən Azərbaycanda Əcdəb Xandan çox-çox qabaq ana dünyaya gəlmişsən. Gizlənmə yenə, uşaq pulunu qoymurdun, olmaz. Qazandığın xalqın hesabına milyonları sən bu günləri Mir dinastiyədə yaralanan şəhid olan ailələrə paylamalısınız. Mən danışdıqlarım hamısı həqiqətdir, hamısı düzdür. Siz şov fahişələr, Azərbaycanın şov fahişələri ibrət götürün Türkiyədəkilərdən və bugünkü gün xalqın yanında olun. Sağ olun, izləyicilər.